Fevralın 22-sində Azərbaycan Prezidenti İlham Əliyev və Rusiya Prezidenti Vladimir Putin qarşılıqlı müttəfiqlik haqqında bəyannama imzalayacaqlar. Bu barədə rəsmi Kreml məlumat yayıb. Bildirilib ki, imzalanma Azərbaycan Prezidenti Rusiyanın paytaxtı Moskva şəhərinə rəsmi səfəri çərçivəsində baş tutacaq. İki ölkə liderlərinin görüşündə siyasi, ticarət iqtisadi və humanitar sahələrdə ikitərəfli münasibətlərin, gələcək inkişafı məsələlərinin bütün spektrinin müzakirəsi planlaşdırılır. Bundan başqa, dövlət başçılarının görüşündə Azərbaycan, Rusiya və Ermənistan arasında 10 noyabr 2020-ci il 11 yanvar, habelə 26 noyabr 2021-ci il tarixli üçtərəfli bəyanatın icrası məsələləri, o cümlədən Cənubi Qafqazda iqtisadi və nəqliyyat xətlərinin bərpası məsələləri müzakirə olunacaq.